gecə kəfənəyi. Zahirdə təbəssüm satan asudə dodaqlar, batində ölən arzuların gizli məzarı. Zahirdə soyuq, şəbnəmi buz lalə yanaqlar. Batində axan göz yaşının isti buxarı. Gözdə oxunan niyyəti çılpaq, sözü çılpaq. Ruhumda hər an zorladığı ismətin ahi. Bir incə mələk, taliyi çılpaq, özü çılpaq. Şəhvətdə batıb anbağın artmaqda günahı. Gündüz dolanar boynuna ağ körpə biləklər, axşam qara əllər gezər halsız bədənində, gündüz bala eşqi ilə sönük ruhu çiçəklər, axşamsa tikanlar bitər əlvan çəmənində. Zalim fələyin qanlı dəmir məngənəsində hər gün sıxılırdı, əzilirdi, kiçilirdi, qansızların işrətli səfa təntənəsində əllərdə gəzir, dadlı şərab tək içilirdi. İncitmə onu göz yaşı görsən yanağımda, bəlkə də bu su ruhunu bir azca təmizlər, məlum deyil əsla ki, hələ həqq qabağında kimdir üzü qarı, o çiçək, yoxsa ki bizlər.